31-ci testdə deməli of var. Of olduğuna görə və ofdan sonra employees, işçilər cəmdə olduğuna görə match olmur. Və numerist olmaz. Numeristdən sonra of gəlmir. Yalnız 1-4-dən sonra of gələ bilər. Most of və some of. Yəni B variantı. 32-ci testdə deməli vinegar, sirkə deməkdir və salə bilməyən isimdir. Salə bilmədiyinə görə many, few olmur və cavab elə olur 3-4. 33-cü testdə deməli cash, nağd pul deməkdir və salə bilmir. Only-dan sonra da yalnız E artikılı bir cəmiyyət bildirən söz gəlməlidir. D və A, D çıxır. B çıxır, if you gəlməz, only-dən sonra a lot of da gəlmir və cavab A olur C variantı. 34-cü testdə engineers, mühəndislər deməkdir, cəm isimdir və so-dan sonra A artikli gəlmir, A çıxır, B çıxır, D çıxır və C çıxır, çünki matchdan little salə bilməyən isimlər işlədilir. Və ancaq so few işlədilə bildiyi üçün cavab olur Y variantı. 35-ci testdə very-dən sonra A artikli gəlməz, yəni a little, a few gəlməz. Ona görə A, B variantları səhvdir. Desert də deməli salə bilmədiyinə görə many, few çıxır, qalır C variantı. Desertdə 2 S olanda desert yemək mənasını bildirir, 1 S olanda səhrə olur. Səhrə olsaydı, salə bilən isim olardı. Lakin burada yemək adı bildirdiyinə görə elə doğru cavab olur C variantı. 36-cı testdə deməli both sentences, yəni hər iki cümləyə uyğun olan bir cəmiyyət sözünü seçməliyik. Bir və ikinci cümləyə diqqət edirsə, isimlərə baxırıq ki, laps cəmdədir, space də təkdədir. Plenty ümumiyyətlə belə bir ifadə yoxdur. B variantı a few laps ola bilərdi, lakin if you space ola bilməzdi, ona görə B səhvdir. C-də də həmçinin many laps olardı, many space olmaz. Matchda laps olmaz, amma space olardı. Yalnız burada enough doğru gəlir. Yəni enough həm salə bilməyən isimlərlə, həm də salə bilən cəm isimlərlə işlədilə bildiyinə görə cavab olur Y variantı. 38-ci testdə deməli, evident, aşkar deməkdir və sifətdir. Sifət olduğundan saç və saç ən işlədilməz. Çünki saç, saç ən isimlə işlədilir. A və Y variantı çıxır. Bu, bağlacı mövzusudur və Z var orada. Match Z adlı bir bağlacı yoxdur, ancaq so Z var. Və C variantında so A artikl olmaz, çünki evident sifətdir. Sifətin qarşısına artikl gəlmir, cavab olur B variantı. So evident that. 39-cu testdə deməli clumsy description ifadəsi var. Description təsvir deməkdir və salə bilən isimdir. Salə bildiyinə görə və isim olduğuna görə ancaq saç A artikli olan bir ifadə işlədilə bilər, yəni Y variantı. 40-cı sualda deməli exercise məşq deməkdir, idman deməkdir. Və burada so, so, e və many çıxmaq lazımdır. Many cəm isimlə işlədilir, so və so, e də isimlə işlədilmir. Qalır və A-dan Y variantın arasında. Burada cavab A-dır. Y niyə olmur? Çünki tərcümə cəhətdən uyğun gəlmir. Axı, çoxlu gündəlik məşq 10 dəqiqəni yəni, tələb eləmir. Yəni, 1-2 saat tələb eləyə bilər, 10 dəqiqə yox. Yəni, ancaq ola bilər ki, saç deyil exercise, belə gündəlik məşq yalnız 10 dəqiqə yəni, davam edir. Birinci solda deməli Pepe isimi gəlibdir. Pepe biz bilirik ki, qəzet mənasını salə bilir, lakin kağız mənasını salə bilmir. Birinci ifadəyə baxırıq ki, so many pieces, deməli of var. So many pieces ifadəsi doğrudur. İkinci testdə so little Pepe, bu da doğru ifadədir. Üçdə so much pieces olmaz, matchdan sonra gələn isim cəmdə olmur. Dörddə də so few Pepe olmaz, yəni niyə görə olmur? Çünki Pepe burada kağız mənasını verir və salə bilməyən isimdir. Few da salə bilən cəm isimdə işlədilir. Ona görə 4 səhvdir və cavab olur 1-3. 41-ci testdə homework salə bilməyən isimdir. A variantı ola bilməz, so few, B qalsın, C variantı ola bilməz, so many, Y də ola bilmir, deməli, such many. Burada yalnız qalır, deməli, B-dən D variantın arasında. Burada isə tərcümə etmək lazımdır. Müəllim Səttar bizə
elə çox çalışma vermişdi ki, biz onun hamısını edə bilmədik. Yəni ona görə cavab olur B variantı. 43-cü testdə deməli noise səs mənasını salır, lakin səs-küy mənasını salmır. Burada isə səs-küy mənasını verir və salə bilməyən isimdir və men olmur və feud olmaz və cavab olur 1-4 Y variantı. 44-cü testdə news programmes ifadəsi var. Biz burada iki məqama diqqət etməliyik ki, news əslində salə bilməyən isimdir. Bəli. Lakin burada söz birləşməsi xəbər proqramlarıdır. Xəbər proqramları deyərkən burada əsas biz götürəcəyimiz isim proqramlar olmalıdır. Proqramlar da salə bilib cəm olduğuna görə 1. So much olmaz, 2. Only a little olmaz və cavab elə olur 3, 4, 5. A lot of news programs, so many və only a few. 45-ci testdə bizdən wrong, səhv variantı soruşur. Aya baxırıq so many times. Times, bəli, dəfə mənasını salə bilən isimdir və burada da dəfə mənasını verir və doğru ifadədir. B-də mad, mad palçıq deməkdir və a lot of da həm salə bilən, həm də salə bilməyən isimlərlə işlədildiyinə görə B-də doğrudur. 2-də little money doğrudur, so little money, D-də so much rubbish, bu da doğru ifadədir. Y variantında isə so few chattels olmalıdır. Kettle burada cəm olmalıdır. Ona görə səhvdir. Və elə olur cavab Y variantı. 46-cı testdə yenə nə qədər doğru variant var? Onu soruşur bizdən. Paintings cəmdədir. Cəmdə olduğuna görə biri götürə bilmərik. Only a little olmaz. Və 4 də olmaz. Maçı da götürə bilmərik. Və elə cavab 2, 3, 5. 2 so many of, many of və few of ifadələri var. Və bunlardan sonra da gələn isim cəmdə olmalıdır. Elə cavab olur D variantı. 47-ci testdə birinci deməli baxırıq much loves var. Matchdan sonra cəm isim gəlmir. Bir səhvdir. 2 a few baskets of apples. Bəli, doğru ifadədir. 3 many glasses of water. Bəli, bu da doğru ifadədir. 4-də isə so much furniture shop. Much olmazdı. Burada əsas shopdur, yəni mebel mağazasıdır. Burada mağaza sözü salə bildiyinə görə maçı olmur. Cavab olur 2-3 A variantı. 48-ci testdə deməli sugar ismi gəlibdir və sugar ismi salə bilməyən isimdir. Salə bilmədiyindən B və D variantlarının çıxmaq lazımdır. Daha sonra ikinci tərəfdə isə soruşur sizin çayınızda qənd var və deyir yox, yalnız biraz var, yəni biraz qənd var. İkinci tərəfdə isə qənd, sugar sözü ixtisar olunubdur. Yəni, belə olmalıdır. Y variantıdır. Sizin çayınızda çox qənd var, yox, biraz var. 49-cu testdə deməli fish balıq deməkdir və salə bilməyən isimdir. Salə bilmədiyindən C variantı və B variantını çıxırıq. İkinci tərəfdə də həmçinin fiş salə bilməyən isimdir. Y variantı çıxır, qalır A və B variantların arasında. B variantı ona görə olmaz ki, elot isimdən işlədilmir. Elot feildən işlədilir. Olur A variantı. Yəni, how much fish did you catch? Siz nə qədər balıq tutmuşsunuz? Mən çox balıq tutmuşam. A variantı. 50-ci testdə birinci so much oil feeds ifadəsi səhvdir. So many olmalıdır, çünki feeds cəmdədir. 2 such a lot of bus stops. Stopun axırında s olmalıdır, çünki a lot of-dan sonra gələn isim cəm olmalıdır. 3 doğru ifadədir. Such a police station. Düzdür, polis cəm isimdir. Lakin burada polis stansiyası gedir. Yəni, stansiyaya əsas götürülür burada. Stansiyada tək olduğuna görə a artikl olmalıdır. Və 4 də düzdür. A few fields. Burada fields cəmdə olduğu üçün a few doğru ifadədir. 3, 4. Doğru cavab D variantı. 51-ci testdə deməli birinci doğru ifadədir. So-dan sonra many gələ bilər və many-dən sonra cəm isim gəlir və medalda cəm isimdir. Doğrudur. 2-də so little ancient mausoleum. Bu ifadə səhv ifadədir. Niyə? Çünki burada deməli little az əslində az mənasını verir və özünün sonra salə bilməyən isim gəlir. Amma mausoleum isə salə bilən isimdir. Ona görə səhvdir.
üç so many pieces of meat doğru ifadədir. Dörddə match music və bəli matchdan sonra Salebim isim gəlib doğrudur. Beş səhvdir. Many pairs olmalıdır. P-nin axırında s olmalıydı və cavab olur A variantı. 52-ci testdə deyir mən çox xoşbəxtəm ki birincin gəlin tərcümə eləyək. Belə az problem həll olunubdur. Xeyr, tərcümə cəhətdən səhvdir. 2-də deyir bəli, çox problem həll olunub. Bu düzdür. Daha sonra çox az problem, burada da yenə az deyir. Bu səhvdir və 4 doğrudur. Yəni tərcümə cəhətdən 2 və 4 doğrudur B variantı. 53-cü sualda birinci deməli a little buckets var. Buck a little-dan sonra cəm isim gəlməz. 2 if you stove. Stove əsas burdadır. Yəni cəm isimdir. Bəli, if you ola bilər. Daha sonra 3-də isə a little news. Bəli, bu da doğru ifadədir. 4-də isə bunch-ın axırında s olmalıdır. If you s-li olan isimlərlə işlədilir. Və cavab olur 2-3 C variantı. 54-cü testdə sports facilities. Facilities cəmdə olan isimdir. Cəmdə olduğuna görə birinci səhv cavabdır. Only a little olmaz və üç də səhvdir. Little olmaz. Onlar sayılə bilməyən tək isimlərlə işlədilir. Qalan yerdə qalanlar isə, yəni a few, many, a little, a lot of isə cəm isimlə işlədildiyinə görə doğru cavabdır. 55-ci testdə times əslində zaman mənasını sayılə bilmək isimdir. Dəfə mənasını sayılır və cəmlənə bilər. Times cəmlənə bildiyindən many və several ilə yalnız işlədilə bilər. Lot of adlı bir ifadə yoxdur. Matchda isə match time olardı. Match times ola bilməz. Cavab olur 1-2. 56-cı testdə isə baxırıq ki, birinci cümləyə many var. Many-dən sonra cəm isim gəlməlidir. Bəli, institutions cəmdədir, doğrudur. 2-dən a lot of-dan sonra əgər sayılə bilən isimdirsə cəmdə olmalıdır. Amma butun axırında s yoxdur. Yəni but burada cəmlənməli idi. Boots olmalıydı. Ona görə 2 səhvdir. 3-də several-dan sonra cəm isim gəlir. Bridges cəmdədir, doğrudur. 4-də main-dən sonra cəm isim gəlir. Amma customers sözü təkdədir. Customers olsaydı doğru olardı. Və cavab olur 1-3-C variantı. 57-ci testdə biz baxmalıyıq siqaret sözü cəmdədir. Cəmdə olduğuna görə A, C variantları və Y variantları çıxır və o variantlar ancaq tək isimlə işlədilir. Qalırıq B və D variantın arasında. İkinci tərəfdə B-yə pivə sözü gəlibdir. Pivə də sayılə bilməyən olduğuna görə D variantındakı few-ədən işlədilə bilməz. D də çıxır, qalır B variantı. Burada da tərcümə ehtiyacı yoxdur. Yəni tərcümə ehtiyac olmadan da cavabları çıxıb tapmaq mümkündür. Cavab B-dir. 58-ci testdə deməli few-dan sonra cəm isim gəlməlidir. Amma fortress cəmdə deyil. Cəmdə olmadığına görə few deməli burada işlədilməz. Səhvdir. 2. few-dan sonra cəm gəlir. Bəli, ports burada isimdir və cəmdədir. 3-də few-dan sonra cəm gəlir. Bəli, resources cəmdədir. Bu da doğrudur. 4-də yenə few-dan sonra cəm gəlməlidir, amma anekdot sözü cəmdə deyil. Və cavab olur 2-3-D variantı. 59-cu testdə deməli əslində trafik sözü sayılə bilməyən isimdir. Lakin burada trafik yox, trafik işıqlarından söhbət gedir. Yəni trafik lights. Lights da cəmdə olduğuna görə biz burada much, little-ları çıxmaq lazımdır. Yəni A, B və Y variantları çıxır. Qalır C-dən D variantın arasında. İkinci tərəfdə isə no only deyir. Only olan tərəfdə traffic lights ifadəsi ixtisar olunub. İxtisar olduğundan siz təsəvvür edin ki, orada traffic lights sözü var. Və a little-dan sonra da sayılə bilməyən isim gəldiyinə görə, yəni səhvdir və cavab olur D variantı. Many traffic lights və no only a few traffic lights.